Hər kəsə salam dəyərli izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Türk kəlin müğənni Alishan və aktrisa həyat yoldaşı Buse Varol boşanmaq qərarına gəlib. Cütlük xəbərin yayılmaması üçün gizli məhkəmə proseslərinə başlayıb və vəkillərinə müraciət ediblər. Bir müddətdir cütlüyün ayrıldığı iddia olunurdu. Bir neçə gün əvvəl Alishanın qızı Elizin doğum gününə qatılmaması, Elizə də növbəti gün Buseyinin Elizin Alışanın anasının evində keçirilən ad gününə qatılmaması bu iddiaları daha da gücləndirmişdi. Qeyd edək ki, 2018-ci ildə ailə quran Alışan və Boyse Varolun 2 övladı var.